Hər vaxtınız xeyir. Vətən müharibəsinin hər bir gününə baxanda, hər bir günün çox uğurlu olduğunu görmək mümkündür. Bugünümüz də çox uğurludur. Söhbət Xudafərindən gedir. İstər hərbi nöqteyi nəzərdən, istər mənəvi baxımdan, istər taktiki, istər strateji, hər bir baxımdan görürük ki, həqiqətən də Xudafərinə bizim döyüşçülərimizin çıxmasının çox vacib məna və əhəmiyyəti var idi. Elə bu istiqamətə danışmaq niyyətim var. Ehtiyatda olan polkovnik, hərbi ekspert Üzeyir Cəfərov Real İntervivdə qonağımızdır. Üzeyir müəllim, hər vaxtınız xeyir. Teşekkür ederim davetinize göre. Mənə gəlir ki, bu 44 gün ərzində hər dəfə hərbçiləri hər günə görə təbrik eləmək olar. Mən də sizin təbriklərinizə qatılıram. Doğrudan da bugün müharibənin 22-si günü də möhtəşəm bir gün idi. Buna görə də hər bir əskər və zabitimizə böyük bir təşəkkür düşür. Üstünə bir il keçməsinə baxmayaraq, mənə gəlir ki, məhz 22-ci günü yaxşı xatırlayarsınız. 22-ci gündə obru günlər kimi demək olar ki, yadda qalan bir gün idi. Çünki həmin gün bizim Azərbaycan Silahlı Qüvvələrinin və bu müharibədə öz xüsusi rolu olan Dövlət Sərhəd Xidmətinin əskəri və zabitləri möhtəşəm anlar bizə yaşatdılar və o anları da biz xatırlamaya bilmərik. Çünki Azərbaycan Müdafiə Nazirliyi ilə Dövlət Sərhəd Xidməti bütün silahlı qüvvələrin o digər qoşun birləşmələrindən bir yerdə çox möhtəşəm bir nəticə göstərdilər və o nəticə də bizim üçün Xudafərin körpüsü və Xudafərin yaşayış məntəqəsinin azad olunması idi. Əlbəttə ki, bu münasibətlə hər birimizi bir daha təbrik edirəm, çünki çox bir şərəfli bir gün idi. O 44 günlük savaşda Xudafərinin öz yeri, öz rolu var idi. Ona görə ki, Xudafərin əvvəla bizim Azərbaycanımızın bütün dünyada tanınan bir memarlıq incisi olan o körpü ilə, yəni yadda qalıb. Məhz Azərbaycan insanının keçmiş, belə deyək də, Sovetlər dönəmində əvvəllər yaratdığı bu memarlıq əsəri bir müddət, yəni düşmən tapdağı altında qaldı. Amma buna baxmayaraq biz çox böyük ümidlərlə yaşayırdı və şükürlər olsun ki, ötən ildə bu arzumuza çatdıq. Əslində qalsa, Xudafərinin azad olunmasını, indi bir tarix deyəcəm, 2016-cı ildə dövlət başçısının İran İslam Respublikası ilə imzaladığı bir vacib sənəddə biz bu məsələnin bir növ başlanğıcını qoyduq. İlk növbədə, yəni 2016-cı il hələ torpaqlar işğal altında və bizim İran İslam Respublikası ilə, yəni Xudafərin və Qız Qalası su elektrik stansiyasının tikilməsi ilə bağlı müqaviləmiz çox mühüm bir sənəd idi. Ona görə ki, biz beynəlxalq müstəvidə də bu ərazilərin məhz Azərbaycanın məxsus olunmasını bir daha təsbit etmiş olduq. Düzdür, bəzi ağzı göyçəklər o sosial şəbəkələrdə başladılar bunu müxtəlif istiqamətlərə yozmağa, amma bu uzaq gedən bir gediş idi və çox uğurlu bir gediş idi. Əvvəla biz beynəlxalq müstəvidə bir daha, baxmayaraq ki, BMT-nin 4 məlum qətnaməsi var idi, yəni işğalla bağlı, yəni işğalçı ilə bağlı 4 məlum qətnaməsi vardı, amma bu sənədin özü də xüsusi olaraq, yəni yaxın vaxtlarda Azərbaycanın başlaya biləcəyi antiterror əməliyyatı və ya əks hücum əməliyyatı zamanı bu ərazilərini də işğaldan azad etmək hüququnu bir daha tanınması demək idi. Bizim Dövlət Sərhəd Xidmətinin qəhrəman əskər və zabitləri yer gəlmişən onlardan bir neçəsi ölkəmizin, dövlətimizin ən yüksək mükafatına Vətən Müharibəsi qəhrəmanı adına layiq görüldülər və onlar həmin istiqamətdə çox böyük şücaət göstərdilər. Cəbrayıldan sonra bizim üçün deməli Xudafərinin azad olunması çox böyük həm mənəvi, həm də siyasi əhəmiyyətə malik idi. Hərbi əhəmiyyətini demirəm ona görə ki, artıq düşmən çox sarsıcı zərbə almışdı. Sonuncu günə qədər onlar dirəniş göstərirdilər və güya Xudafərinin hələ də onlarda olması haqqında dezinformasiyalar yaymağa çalışırdılar. Onların o məşhur cütlüyü Şuşan Stepanyan, bir də ki Arturun Havanisyan. İki, deməli, Ermənistanın müharibə dövründə sona qədər dirəniş göstərən o dezinformatorları, amma Dövlət Sərhəd Xidməti o ərazini, 132 kilometr ərazini
İldirim sürəti ilə İlqam əlim sözünün həqiqi mənasında mən deməli işğaldan azad olunandan sonra həmin ərazidə Zəngilanda açılan Dövlət Sərhəd Xidmətinin sərhəd kompleksinin açılışında şəxsən iştirak elədim və fürsətdən istifadə edib bir daha təşəkkürümü bildirmək istəyirəm. Amma ona qədər isə bilirsiniz ki, aprel ayında Ali Başkomandan Dövlət Sərhəd Xidmətinin o deməli Cəbrayıl ərazisində bizim Dövlət Sərhəd Xidmətinin hərbi hissə kompleksinin açılışında orada çox önəmli yəni, mesajlar verdi. Elə dünənin özündə də yəni, Füzulinin işğaldan azad olunmasının bir illiyi münasibəti ilə Füzuli İctimaiyyəti ilə görüşdə də ölkə başçısı Xudafərin məsələsinə bir daha yəni, diqqət yönəltdi ki, Xudafərin bizim üçün bir şərəf məsələsidir. Ümumiyyətlə, müharibənin tarixini həll edən yəni, anlardan biri idi. Çünki Xudafərin deməli, işğaldan azad olunandan sonra artıq biz İran-İslam Respublikası ilə dövlət sərhədimizi bərpa elədik. Düşmən o ərazidən demək olar ki, iti qovulan kimi qovuldu və onlar Cəbrayıldan sonra da Xudafərində əks hücum əməliyyatları həyata keçirməyə cəhd etdilər, amma bu heç cürə alınmadı. Çünki doğrudan da bizim Dövlət Sərhəd Xidməti, o cümlədən deməli, Cənub və Şimal istiqamətindən bizim Müdafiə Nazirliyinin hərbi hissəsi çox möhtəşəm, yəni düşmənə sarsıcı zərbələr endirdilər. Ağıllı hərbi taktika ilə onlar düşməni geri oturdurdular və xeyli ərazini də işğaldan azad etdilər. Mən bayaq qeyd elədim ki, yəni bu 132 kilometr məsafə, təsəvvür edin, görün nəhəng böyük bir ərazi idi ki, biz dövlət sərhədimizi bərpa etdik. Bu nöqtəyi nəzərdən hesab edirəm ki, Xudafərin bizim üçün çox böyük yəni, mənəvi əhəmiyyət daşıyırdı. Ölkə başçısı da yəni, həm ötən il, həm də bu il Xudafərinlə bağlı çox önəmli mesajlar səsləndirdi. Əvvəla, indi son dövrlər bölgədə yaşanan gərginliyin bir ucu da belə götürəndə ötən illə bağlı. Ona görə ki, bəzilərinin orada əli ayağı yığışılıb, çünki orada qanunsuz gediş-gəliş, Xudafərinlə körpüdən istifadə və digər məsələ, indi mən o detallara varmaq istəmirəm. Bizim silahlı qüvvələrimiz Ali Başkomandanlığı rəhbərliyi altında ötən il məhz bu möhtəşəm qələbəni Azərbaycan xalqına yaşatdığına görə bugünləri hələ də bəziləri bundan barışmaq istəmirlər, barışa bilmirlər, paxıllıq çəkirlər, amma artıq gecdir. Yəni, orada həyat artıq öz axarına düşüb, yeni infrastrukturlar qurulub, yeni hərbi hissə kompleksləri, təkcə hərbi hissələr deyil, yəni, Dövlət Sərhəd Xidməti, Müdafiə Nazirliyi, yəni o yaxın ərazidə bir sözlə quruculuq, tikinti işləri yüksək sürətlə davam etdirilir. Mən həmişə bizim belə adı sayılan, adı çəkilən ərazilərin azad olunmasından bağlı hərbi əməliyyatlar gedəndə onun müəyyən məqamlarına da fikir verirəm. Məhz Xudafərin çox maraqlı bir nöqtədə yerləşir və mənəvi olaraq bizim üçün həmin adın çəkilməsi çox vacib idi. Hərbi nöqtəyə nəzərdən baxanda görürük ki, Dövlət Sərhəd Xidmətinin xüsusi təyinatları sərhəd boyu sürətlə irəliyir və sanki bir bufer rolunu başlayır oynamağa. Kəsirlər. Həqiqətən də kəsirlər. Və hətta belə ərazilər üstündə yadınızdadır olanlar da bilir ki, məhz Xudafərin yaşayış məntəqəsindən sonra təpələr başlayır, sonra bir balaca aşağı düşür, sonra yenə başlayır elə bir qalxmağa. O relief biraz mürəkkəbdir. Və həmin o mürəkkəblikdən bizim silahlı qüvvələr çox belə maraqlı və ağılla istifadə elədiləri. Qüvvələri elə istiqamətlərə göndərdilər ki, həm bir tərəfdən biz sırf olaraq gedirik, Xudafərin üstünə çıxırıq, onu götürürük, bayrağımız orada və bunun effekti çox güclü olur. İkinci bir tərəfdən məhz Cəbrayıl işğaldan azad olunandan sonra plus biz Xudafərini götürəndən sonra sanki hücumun daha da genişləndirilməsi, o plazdarmı yaratdıq. Geniş meydan açıldı. Yəni, çox gözəl bir meydan açıldı orada. Plazdarmı yaratdıq və həmin plazdarmı artıq bizə sonradan Zəngilan istiqaməti, Hadrut istiqaməti, müxtəlif istiqamətlərdə Qarabağın dağlıq ərazisində artıq irəliləmək üçün çox əla bir şərait yaranmışdı. İqar bəy, tamamilə haqlısınız, təsəvvür edin, müharibənin 22-ci günü idi də. Demək olar ki, tən yarısı, yəni 44 günlük müharibənin tən yarısında biz yəni, növbəti bir uğura imza atdıq. Çünki biz düşmən hər gün zərbə aldıqca
bir depresiyaya uğruyordu. Ha. Yani o vəziyyət onun için daha yani acınacaqlı bir duruma düşürdü. Məhz bu günlerde yadınlaştı. Bu günlerde onlarda bir o iki yalancı, erməyə yalancısı Fəni. Bir böyle həmişə dillər əzbər olan bir cümləsi oldu. Biz taktiki geriləmə. Onun özü yenə də Guinness'in rekordlar kitabına düşəcək bir ifadədir. Yəqin ki, nə baxsa, yəqin bunu da salacaqlar. Doğrudan taktiki geriləmə. Mən belə şey, ali hərbi məktəb bitirsəm də elə şey birinci dəfədir rast gəlirdim. Yəni biz düşmən artıq məcbur qalıb o istiqamətdə təyyarələrdən istifadə elədi. Bilirsiniz də, yəni su aviasiyanı qaldırdı. Yəni aviasiyanı qaldırdılar və bizimkilər çox belə yüksək dəqiqliklə həmin o hədəfləri elə də 30 durdular. Elə də 30 durdular, bəli. Artıq indi son vaxtlar biz bəzən bu məqamlara diqqət yetirmirik. Onlar deməli xudafərindən sonra pərəmpərəm bir vəziyyətə düşmüş bir vəziyyətdə onları hətta texnikanın şturvalı arxasında 30 dura bilmirdilər. Çünki onlar bilirdilər ki, əgər texnikaya oturdusa, bu artıq bizim harapon belə deyir, yemidir və ona görə məcburiyyət qarşısında qalıb, hətta avtomobilin rulu arxasında İlqar bəy. Bizim o görüntüləri Azərbaycan Müdafiə Nazirliyinin Dövlət Sərhəd Xidmətinə nümayiş etdirib, deməli, sürücülərin qollarını, biləklərini qandalla zəncirləyirdilər ki, onlar avtomobil texnikasına düşüb qaçmasın. Bir sözlə yenə də deyirəm, bu müharibənin tən yarısıydı, hələ qarşıda bizi daha maraqlı günlər gözləyirdi. Amma 22 gün ərzində, yəni Xudafərinin azad olunması düşmən bütün variantlardan istifadə etməyə çalışırdı. Nəyi vardı, onlar əks-hücum əməliyyatı həyata keçirməyə cəhd edirdilər. Amma biz onlara o imkanı tanımadıq. Həm də ki, ilk dəfə idi ki, yəni Dövlət Sərhəd Xidməti döyüş şəraitində, yəni öz gücünü, bacarını göstərirdi. Aydın məsələdir ki, Dövlət Sərhədini qorumaq üçün məsul olan bir qurum çevik, yəni hərəkət qüvvələri, yəni Dövlət Sərhəd Xidmətinin son dərəcə hazırlığı şəxsiyyətdən ibarət idi. Elə təsadüfi deyil ki, həm onların komandiri olan hörmətli generalımız, yəni həm də bütün şəxsiyyət, yəni Ali Baş Komandana məruzəni gördünüz orada, hansı belə böyük bir qürur hissi ilə yəni məruzə elədilər ki, artıq deməli Xudafərin işğaldan azad olunub, Azərbaycanın üç rəngli bayrağı yəni Xudafərinin ərazisində dalğalanır. Açın deyim ki, mən bu arada o döyüşlərin iştirakçısı olan bir neçə əskər və zabitlərlə də görüşdüm. Onlar indi yəni Dövlət Sərhəd Xidməti tərəfindən çox böyük bir vəsait hazırlanır. 44 günlük savaşda Dövlət Sərhəd Xidmətinin şəxsi heyətinin Ali Baş Komandanın rəhbərliyi altında gördüyü işlərlə bağlı artıq o dərs vəsaiti belə deyək də hazırdır. Və inşallah orada hər bir yəni əskər və zabitin, xüsusi təyinatlıların, xüsusilə fərqlənən əskər və zabitlərin qeydləri var. İndi biz ümumi deyirik, yəni amma orada sizin də qeyd etdiyiniz kimi yəni elə yerlər var idi ki, onu keçmək üçün çox böyük belə deyək də güc, fiziki hazırlıq tələb olunur. Amma sizə deyim ki, yəni onlar danışırdıları, hətta bəzən yemək vaxtı lazım olurdu. Onlar o 132 kilometrli məsafəni elə bir nəfəsə. İlk növbədə, yəni ilk baxışda 132 kilometr. Yəni təsəvvür edin ki, kifayət qədər yəni... Şamaxını vurub keçirsən. Bəli, amma bunu ayaqla keçmək və yaxud da ki, avtomobillə qət eləmək və qət eləməkdən əvvəl yəni bu minalardan təmizləmək, kəşfiyyat olmalıdır. Kəşfiyyat yəni işləri elə deyil, düzdür, düşmən elə bir vəziyyətdə idi, artıq hər şeyi qoyub qaçırdı. Amma eyni zamanda yəni şəxsiyyət arasında itkilərin baş verməməsi üçün çox ağıllı hərbi taktika istifadə olunurdu və bunu da bizim Dövlət Sərhəd Xidmətinin əskərləri bacardılar. Yenə də deyirəm ki, bu ilk dəfədir ki, yəni 21-ci əsrdə Dövlət Sərhəd Xidmətinin çevik hərəkət qüvvələri, yəni real döyüşlərdə iştirak edirdilər və onlar özdə mərkəzləşdirilmiş şəkildə, əlaqəli şəkildə verilən tapşırıqlar yerinə yetirilirdi və özdə yüksək səviyyədə yerinə yetirilirdi. Yenə də deyirəm ki, bu bizim şərəf tariximizdir, İlqar bəy. Siz özünüz də 1-ci Qarabağ savaşında da yəni iştirak edib və özünüz də görmüşsünüz. Biz hər birimiz indi 1-ci Qarabağ savaşını da, 2-ci Qarabağ vətən savaşını da müqayisə edirik. Amma bunun ayrıca bir qüruru var, bunun ayrıca bir fəxarəti var. O fəxarəti də bizi hər bir
təpə, hər bir yaşayış məntəqəsi Xudafərin isə siz də bayaqları qeyd elədiniz. Bunun bir mənəvi bizim üçün əhəmiyyəti vardı. Təsəvvür edin, Xudafərin azad olunandan sonra biz oradan ətraf rayonların həm elektrik enerjisi ilə, yəni də ki, içməli su ilə təminatı məsələsini xeyli həll etmiş oldu. Elə hidroqovşağın özünün, yəni bizim üçün nə böyük yəni, əhəmiyyəti var. Ümumiyyətlə, bir neçə ildən sonra artıq 2020-ci ildə görülən işin nəticəsini biz real olaraq görəcəyik. Çünki doğrudan da möhtəşəm bir iş görüldü, möhtəşəm bir nəticə ortaya qoyuldu. Bugünləri hər gün o xronika ki verilir, hər günün xronikası, o hər günün xronikası açığın deyim ki, dünya mətbuatında da çox böyük əksədaya səbəb olur və bildiyim qədər 2-3 gün bundan qabaq bizə müttəfiq olan dövlətlərin hərbi nümayəndə heyəti, yəni Azərbaycanda oldu və bizim həm Dövlət Sərhəd Xidməti, həm Müdafiə Nazirliyinin, ümumiyyətlə silahlı qüvvələrin yəni, döyüş taktikasını yaxından öyrəndilər və özlərində tətbiq eləmək üçün bəzi qeydləri də apardılar. Yenə də deyirəm ki, Xudafərin bizim üçün çox böyük bir tarixi əhəmiyyəti olan həm yaşayış məntəqəsidir, həm də ki, 2020-ci ildə bizim qəhrəman əskərlərimiz... Ad var idi da orada da, o ad məsələsi tamam başqa bir. Düzdür, biz bugündən baxanda deyə bilirik ki, artıq bugün müharibənin ekvator xəttiyi. O vaxtlar bilmirdik, biz hələ neçə gün davam edəcək, biz nə qədər irəli gedəcək, nə vaxtda qutara bilər. Əslində qalsa, mən inanmıram ki, kimsə müharibənin bitməsi barədə düşünürdü, hamı deyirdi ki, gedək. Nə vaxt bitər-bitər anlayışı var idi. Yalnız və yalnız irəli gedək, nə vaxt bitər, onda bitər məsələsi idi də. Amma məhz Xudafərini biz düşməndən azad eləyəndən sonra, düz o, İran tərəfdə daha çox qadrlar var idi, o, Cənubi Azərbaycanlılar çəkmişdi. Konkret orada döyüş gedirdi. Yəni, adi formada duraq deyək ki, biz gəldik, oranı götürdük, anlayışı yox idi. Döyüş gedirdi, hətta təsvirlərindən də görmək olur ki, düşmən tərəfdən ağır texnikada istifadə olunurdu. Amma aviasiyadan istifadə olunurdu. Qadrda gördüyümü deyirəm. Amma bu ilə belə Dövlət Sərhəd Xidməti orada daha çox hətta əks tərəfin ağır texnika istifadə eləməsinə baxmayaraq belə vurdu keçdi oranı. Çünki növbəti hədəf artıq Zəngilan və Qubadlı idi. Tam doğru, tamamilə haqlısınız. Çünki tapşırıq verilmişdi. Yəni bir gün də olsun bizim əsgərlərimiz bir addım da belə geriyə atmadılar. Yəni uğur dalınca gəlirdi, sizin də qeyd etdiyiniz kimi. Baxmayaraq ki, düşmən ağır silahlardan istifadə edirdi və müxtəlif hilələrə əl atırdı. Biz bilirik ki, düşmənə havadarlıq edənlər də çox cənfəşanlıq edirdilər. Özləri görünməsələr də orada faktik olaraq onlar çox çalışırdılar. Kəşfiyyat məlumatlarını ötürürdülər, görürdülər. İndi təsəvvür edin ki, bəziləri bizə dil uzatmaq istəyirlər belə götürəndə. Amma biz bilirik ki, onlar hansı üzr istəyən ifadəmə görə hoqqalardan çıxırdılar. Amma bütün bunlar, yəni Azərbaycan əskərinin, Azərbaycan zabitinin əzmini qıra bilmədi və biz növbəti mərhələlər, siz qeyd etdiyiniz kimi, biz Zəngilanımızla bağlı, Qubadlı ilə bağlı və artıq Şuşaya doğru da uğurlarımızı davam etdirirdik. Bir daha təşəkkür eləmək istəyirəm. Orada həyatını qurban vermiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaralı qazilərimizə Allahdan şəfa diləyirəm və demək istəyirəm ki, inşallah onların hər birinin qəhrəmanlığı haqqında yazılacaq, danışılacaq, onların adı əbədiləşdiriləcək. Dövlətimiz onların heç birini unutmur. Necə ki, dünən ölkə başçısı da bir daha qeyd elədi ki, bu bizim üçün tarixi əhəmiyyəti olan bir yaşayış məntəqəsi idi. Və biz o yaşayış məntəqəsini də Azərbaycan xalqına bəxş etdik. Mən minnətdaram sizə, Erməni. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Ehtiyat olan polkovnik, hərbi ekspert Üzeyir Cəfərov, Real İntervi'da qonağımız idi. Bəli, bugün Vətən müharibəsinin 22-ci günüdür. 22 gündən sonra isə böyük qələbə. Və əslində qalsa biz hələ bilmirdik, ötənin bugünündə bilmirdik nələr baş verəcək, amma ümidimiz və istəyimiz bir idi. Mütləq və mütləq qələbə qazanmalıyıq. Növbəti uğurlarımız qarşıdadır. Söhbət Zəngilandan, Qubadlıdan, digər yaşayış məntəqələrindən, Şuşadan gedir. Və bu barədə də mütləq bu qalan 22 gün ərzində danışacaq və artıq psixoloji nöqtəyə nəzərdən hər birimizin içində hər günün bir işartısı olmalıdır, qələbə işartısı ki, onu mütləq özümüz eləməliyik. Salamat qalın, əsas odur.